Son günlər sosial şəbəkədə sizinlə bağlı müəyyən müzakirələr gedir və sizin tərəfdarlarınız millət vəkilini hətta təhqir etməkdən belə çəkinmirlər. Sizcə əslində problemin kökündə nə dayanır? Bəli, bizim hər bir kəsə hörmətimiz, xüsusilə dövlətimizin başında duran insanlara, millət vəkillərimizə hörmətimiz, ehtiramımız var. Yəni, bugün keşkə bu məsələ bu cür olmayaydı. Yəni, mən bir dindar kimi bunu Allahdan istəyirəm ki, bundan sonra da belə problemlər yaranmasın. Çünki Azərbaycanın 80%-i Əhl-i Beyt dostudur. Azərbaycan həmişə İmam Hüseynə məhəbbəti ilə, Əhl-i Beytə məhəbbəti ilə seçilib. Biz aşura saxlayırıq. Məhərrəm ayında bizim ölkəmizdə, məmləkətimizdə toy olmur. Yəni, bu nəyin göstəricisidir? Onun göstəricisidir ki, biz bəli, İmam Hüseynə məhəbbətimiz var. Biz İmam Hüseynə göz yaş döküb, matəm saxlayırıq. Millət vəkilimiz də gərək bu mövzuda ümumiyyətlə bu qədər sözlər yazmayaydı və xüsusilə əzadar olan insanları o cür sözlərlə yəni buna təhqirdən başqa bir ad demək olmaz. Çünki mələşirlər, nə bilim və s. və başqa ifadələr təhqir sayılır bizlər üçün. Bugün bizim də dindarlarımız gərək hörmətlə, ehtiramla cavab versinlər, savadlı şəkildə cavab versinlər. Şükür ki, alimlərimiz də, dəyərli din xadimlərimiz də bu məsələdə susmayıblar və cavab verirlər dəlillərlə, Quran-ı Kərimdən, ayələrlə, hədislərlə. Amma hörmətsizlik eləməz, hörmətsizlik eləmək qətiyyən olmaz. Yəni, mən bütün əzizlərimizə burdan səslənirəm. Təhqirlə cavab verməyək, qətiyyən olmaz. Xüsusilə, əgər qarşı tərəf bir ziyalıdırsa, millət vəkilidirsə, ümumiyyətlə, heç kəsə qarşı təhqirlə cavab verməyə qətiyyən yol verilməzdir. Hörmətlə, ehtiramla, məsələn, bizi də çox narahat elədi zibil qutularına vurulan şəkillər. Biz hər birimiz buna etiraz eləmişik. Mən özüm sıradan bir dindar olaraq, yəni qətiyyəm, belə bir iş gərək olmasın. Amma mən bununla bağlı bir statusda paylaşdım ki, yəni kütlənin qabağını almaq mümkün deyil. İnsanların xüsusilə din məsələsi həssas bir məsələdir. Xüsusilə Əhl-i Beyt əleyhimussalamın adına ki, bu günləri çoxlu hücumlar var, təzqilər var və bu məktəbin çoxlu düşmənləri var. İnsanlar da hərə bir cür buna reaksiya verir. Çünki kütlə hamı savadlı deyil. Savadlı da var, savadsız da var. Savadsız insanlar da ürəklərini otun söndürmək üçün başqa yollara əl atırlar. Yəni, biz də onları bunu etməməyə çağırırıq. Sizcə niyə 100-dən artıq millət vəkiliniz var, amma təkcə Fazil Mustafanın adı hər zaman belə deyək, dindar insanlarla problemdə çəkinir? Siz gərək bu sualı millət vəkilini özündən soruşarsınız. Millət vəkilimiz gərək bu sualın cavabını versin. Bizə də çox maraqlıdır. Bu qədər millət vəkillərimiz var. Heç birindən bu barədə ümumiyyətlə bir fikir görməmişik. Hamı hörmətlə, ehtiramla yanaşır bu məsələyə. Niyə məhz? Yəni, həddindən artıq yəni, millət vəkilimiz bu işin üstünə düşüb və heç də xoş görünmür. Yəni, bir dəfə paylaşdı, iki dəfə paylaşdı, üç dəfələr artıq neçə gündə, hətta bugün də davam eləyir. Məsələn, kim də etiraz eləyirsə, savadlı ziyalılarımız o dəqiqə başqa adlar qoyulur. Yəni, buna nə ad vermək olar? Məsələn, bir insan əgər öz əqidəsin yaşayırsa, ona başqa ad qoyasan, onun əqidəsində hörməsiz deyil, mən ağlayıram ki, mənə, mən gülürəm ki, mənə. Əgər biz elə bir ölkədə yaşayırıqsa, burada hamının dininə hörmətlə yanaşmalıyıq. Biz heç kimi təhqir eləmirik. Biz haçan hörmətli millət vəkilimizin fikirlərinə qarşı durub bir dənə bir təhqir ifadə işlədib yazmışıq. Haçan, yəni hamıya hörmətlə gərək baxmalıyıq. Bizə dinimiz də bunu öyrədir. Əhl-i Beyt məktəbi də bizə bunu öyrədir. Hətta məsum imamlarımız onun dinində olmayanı elə hörmət eləyir. Peyğəmbərimiz özü
Görürsüz, Yahudidən qabağa keçməyib ki, məndən yaşda böyüdü, onun hörmətini gözləyib. Məsum imamlarımız onun dinində olmayan bir insanın ölüm halında ona yardım edir və hətta ona deyirlər ki, bu insan sizin dininizdə deyildi, cəddinizin gətirdiyi İslam dinində deyildi, deyil, nə olsun mənim dinimdə deyildi, amma insanlıqda mənlə şərikdir. Sizcə bu məsələni hüquqi müstəvidə necə həll etmək olar? Artıq, belə deyək, sizin üzvü olmasa da media vasitəsi ilə müəyyən danışıqlarınız demək olar ki, olur hər zaman müsahibələr verirsiniz, siz də və qarşı tərəfdə. Amma məsələ həllini tapmır. İnşallah ki, buna yuxarıda oturan böylər buna lazımlı hüquqi qiyməti verəcəklər.